Sabirabad Regional Mədəniyyət İdarəsi tərəfindən həyata keçirilən Mədəni Kənd Mədəni Mühit layihəsi əsasən ucqar kəndlərdə sakinlərin asudə vaxtlarının səmərəli keçirilməsinə yönəlib. Görüşlər Hacıqabul, Sabirabad, Saatlı rayonlarını əhatə edir. Növbəti dəfə layihə çərçivəsində Saatlı rayonu Şirinbəy kəndində sakinlərlə görüş keçirilib. Öncə yaradıcı gənclərin əl işlərindən, rəsm əsərlərindən, heykəltaraşlıq nümunələrindən ibarət sərgi nümayiş olunub. Daha sonra bir-birindən maraqlı rəqslər, mahnılar tamaşaçılar tərəfindən rəğbətlə qarşılanıb. Sabirabad Regional Mədəniyyət İdarəsinin rəisi Fərid Qurbanzadə tədbirdə çıxış edərək layihə barədə ətraflı məlumat verib. Qeyd edilib ki, əsas məqsədlərdən biri kənd əhalisinin asudə vaxtlarının səmərəli təşkilinin təmin edilməsi, kənd yerlərində mədəniyyət müəssisələrinin fəaliyyətinin genişləndirilməsidir. Həmçinin kəndlərdə yaradıcı gənclərin aşkar olunması və tanıdılmasının layihənin əsas məqsədlərindən olduğu tədbir iştirakçılarının diqqətinə çatdırılıb. Kənd əhalisində ədəbi mədəni irsimizə marağın artırılması baxımından belə tədbirlərin kəndlərdə mütəmadi keçirilməsinin vacibliyi qeyd edilib. Deməli, Sabirabad Regional Mədəniyyət İdarəsi tərəfindən may ayından başlayaraq Mədəni Kənd Mədəni Mühit layihəsinə start verilmişdir. Təbii ki, bu əhatə dairəmizdə olan rayonlar arasında. Əsas layihənin məqsədi ondan ibarətdir ki, kənd mədəniyyət müəssisələrində fəaliyyətinin canlandırılması, kənd əhalisi arasında mədəni mühitin formalaşdırılmasında təqdim olunan xidmətlərin səviyyəsinin yüksəldilməsi, eyni zamanda kənd yerlərində olan potensiallı və yaradıcı uşaq gənclərin və insanların aşkar olunmasında yaxından iştirak eləmək. Azərbaycan çox qədim mədəniyyətə malikdir. Bu xalq çox mədəni xalqdır. Bu xalq həm döyüşməyi bacarır, həm vuruşmağı bacarır, həm də mədəniyyətə, incəsənətə fikir verməyi və onun hər sahələrində nailiyyətlər qazanmağı bacarır. Tədbirin sonunda Şirinbəyli kəndində keçirilən Saatlı rayon şəhidlərinin xatirəsinə həsr olunan futbol yarışının qaliblərinə kubok, diplomlar və medallar təqdim olunub. Ayşə Məmmədli, Aydın Yavərzadə, Dünya TV.